Bugün yerli vaxtlar saat 07:43-də Lerik stansiyasından 27 km şərqdə Lerik rayonu ərazisində zəlzələ olub. Respublika Seysmoloji Xidmət Mərkəzinin məlumatına görə zəlzələ episentrində 5 bala yaxın, ətraf rayonlarda Lənkəran, Astara, Yardımlı, Masallı və Cəlilabadda 4 bal, digər rayonlarda isə 3 bal gücündə hiss olunub. Zəlzələ daha çox mərtəbəli binalarda yaşayan sakinlərin həyəcanına səbəb olub.